dünyada ölkələr var. Biri-birindən qəşəng, doğma yurdum, şən diyar. Çəmənlərin rəng-bərəng. Sən hər yerdən gözəlsən. Bir işıqlı əməlsən. Qoy dolanım başına, torpağına, daşına. Qurbandır canım mənim. Azərbaycanım mənim. Azərbaycanım mənim. Dünyanın çox çayı var. Kim deyər ki, tayı var. Kürümün, arazımın, baharımın, yazımın gülşəni odlar elir. Babəkin, Koroğlunun vətəni odlar elir. Sənin sahillərində xəyallara dalmışam. Baxıb çinarlarına çinar tək ucalmışam. Suların can dərmanı, qonaqcıllar içində sənin bənzərin hanı? Dinim, imanım mənim, Azərbaycanım mənim. Dünyanın çox dağı var, əzəmətli, vüqarlı, yaxını, uzağı var, başı daima qarlı. Xəbər belə verən yox, o yerlərə qalxmağa əsla yol göstərən yox. Uca deyil gözümdə heç biri şah dağımdan, öz ana torpağımdan, qəşəng diyar bilmirəm, sənin əzəmətini dünyada tək sanıram, vüqarını dağlardan daha yüksək sanıram. Ölməz adsanım mənim, Azərbaycanım mənim. Doğma yurdum de sənin, qucağında nə yoxdur? Xəzinənə çatası zəngin xəzinə yoxdur. Sənsən bu yer üzünün ən nadir məmləkəti, millətimin şöhrəti. Arzum, gümanım mənim, Azərbaycanım mənim. Arzum, gümanım mənim, Azərbaycanım mənim. Dünyanın dənizləri, ümmanları az deyil. O qədər gölləri var, üz qayıqla ilbəil. Fəqət deyin hansı göl, gözəldir göy gölümdən. Hansı dənizdir qəşəng, mənim Xəzərim kimi. Sinəsində od yanıb, deyin hansı şəhərin. Mənim şəhərim kimi, gürmüş qucağında, arzum, hissim, niyyətim, get işıqlı günlərə, azad cümhuriyyətim. Məndən ötürü nə üçün, hər ölkədən gözəlsən, şöhrətim, şanım mənim, Azərbaycanım, Azərbaycanım mənim.